Bugün Müdafiye Naziri General Polkovnik Zakir Əsənov Efes 2022 Çox Millətli Təlimin sonuncu günündə icra olunan tapşırıqları izləyib. Təlimi izləmək üçün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da poligona gəlib. Təlim iştirakçıları, snayper atışları, mühüm əhəmiyyətə malik hədəfin ələ keçirilməsi, eləcə də dəniz piyadalarının sahil obyektinə baskın tapşırıqlarını yerinə yetirib. Qeyd edək ki, əlahiddə ümumqoşun ordudan və hərbi dəniz qüvvələrindən bir qrup hərbi qulluqçumuzun da cəlb edildiyi beynəlxalq təlimdə iştirakçılar yüksək peşəkarlıq nümayiş etdirib.